Oğullarımız kasıb balalar idi. Onların heç kimə əl tutmağa imkanları yox idi. Öz şirin canlarından keçdilər vətən yolunda. Ayrı heç nəyə gücləri çatmadı. Vətən yolunda eləməyə şirin canlarından keçdilər balalarımız. Bizim şəhid balalarımız bizim başımıza əslində qara yaylıq bağlamadılar. Bizim ağaran saçlarımıza ağ yaylıq bağlayıblar. Təzə səhifə açmaq üçün. Bunu başa düşənlər bilir, götürə bilənlər bilir. Allah bizlərə səbir versin. Mənim gözəl şəhid ailələrim, məğrur duraq elmərlərin acığına. Hamıya kömək dursun Allah Teala.